Biraz sevindik. Paxıllığımız tutdu. Ondan sonra getdi Şuşada yallı, ürəyimiz partladı. Qələbəni qeyd elədik. İndi də yığıb 100 minləri arxasına. Buna fərqli mənalar verən insanlar ya sevinir, ya da üzülür. Bir kənddə bir qoca kişi var imiş. Bu kasıb kişinin bir elə gözəl ağatı var imiş ki, ona bütün kənd paxıllıq edirmiş. Hətta bu ağatın gözəlliyinə padşah da vurğun imiş və bu ağatdan ötürü kişiyə xəzinənin yarısını verməyə hazır imiş. Amma kişi bu atı bir heyvanı olaraq yox, bir dostu olaraq gördüyü üçün həmişə deyirmiş ki, siz öz dostunuzu satarsınızmı? Mən heç vaxt satmaram. Bir gün səhər yuxudan dururlar ki, at yoxa çıxıb. Axtarırlar və tapa bilmirlər. Düşünürlər ki, atı kimsə oğurlayıb. Kənd əhalisi yığışır qocanın yanına gəlir və deyir ki, bax görürsən kişi, vaxtında atı satsaydın, onsuz da onun gözəlliyinə hamı danışırdı. Bilinir ki, əvvəl-axır oğurlayacaqlar. Vaxtında satsaydın, indi həm də varlı olardın. Kişi də deyir ki, tələsməyin. Sonra sabahsı gün at geri qayıdır, yanında da elə özü kimi gözəl qara bir atla və bu dəfə yenidən kəndlər yığışır gəlir, başlayır buna göz aydınlığı verməyə. Deyirlər, biri getdi, yerinə 2 at gəldi. O da deyir ki, bax yenə tələsirsiniz, tələsməyin. Hələ ki bilin ki, sadəcə atın biri idi, oldu 2. Bundan 3-4 gün sonra bu kasıb qoca kişinin tək oğlu bu yeni qara atı ram eləməyə çalışarkən onun üstündən yıxılır və ayağını sındırır. Kənd əhalisi yenə yığışır bunun yanına gəlir və başlayır bunu təskinlik verməyə. Bu yenə deyir ki, siz yenə tələsirsiniz. Sadəcə bilin ki, oğlumun ayağı qırılıb. Kəndlilər də deyir ki, kişinin başı xarabdır. Bunun oğlunun ayağı qırılıb. Bu deyir ki, burada heç nə yoxdur. Sadəcə bilin ki, oğlunun ayağı. Nəysə ki, bundan bir neçə gün daha keçir və düşmən dövlət bu kəndin də aid olduğu dövlətə müharibə elan edir. Böyük bir müharibə elan olunduğu üçün bütün kəndlərdə gənc, orta yaşlı kişilərin hamısını yığıb müharibəyə aparırlar. Amma bu kişinin oğlunun ayağı sındığı üçün onu aparmırlar. Bu dəfə yenə kəndlilər başlayırlar kişiyə danışmağa ki, bəs bax görürsən, bizim uşaqlarımızı apardılar, amma sənin oğlunun ayağı sındığı üçün onu aparmadılar. Sən bəxtin gətirdin. Kişi isə deyir ki, siz heç öyrənmək istəmirsiniz. Mən sizə dedim axı, tələsməyin. Sadəcə bilin ki, bugün sizin uşaqlarınız müharibəyə getdi, mənimki isə yox. Yəni, bəla və ya müsibətin nemətin müsibət mi olduğunu bilə bilməzsiniz. Paşinyan bir neçə il əvvəl Ermənistanı qarışdıranda biraz sevindik. Sonra baxdıq, gördük ki, ölkə başqa istiqamətə gedir, paxıllığımız tutdu. Ondan sonra getdi Şuşada yallı, ürəyimiz partladı. Çox keçmədi ki, müharibə qopdu və ordumuz ordularını darmadağın elədi, ürəyimizdən tikan çıxdı, qələbəni qeyd elədik. İndi də yığıb 100 minləri arxasına. Buna fərqli mənalar verən insanlar ya sevinir, ya da üzülür. Tələsirsiniz cənablar, tələsirsiniz, həmişəki kimi. İkinci Dünya müharibəsini SSR-nin qazandığını, Almaniya və Yaponiyanın isə uduzduğunu xatırlatmaq istəyirəm. Sonrasında nə olduğunu da bilirik. Ona görə də sağ olsunlar 4 il əvvəl dəyər verib Kaspi qəzetindən Uğur hekayəsi rubrikası üçün məndən müsahibə almışdılar. Və yəni rubrikanın adının əleyhinə getdim və dedim ki, yəni məncə özünü uğurlu sayan insan artıq yaşayan ölüdür. Yəni ümumiyyətlə bu uğur ifadəsini çox ciddi və ağır bir ifadə olaraq görürəm və məncə hər situasiyada hər kəs tərəfindən istehlak olunmamalıdır. Uğur özlüyündə çox ağır bir yükü daşıdığı kimi həm də insanı biraz rahatlaşdırır. Bayaq danışdıqlarımı da nəzərə alsaq, həyat davamlı bir yarışdır. Yəni bu Şirin balamızın dediyi kimi. Sinifləri qudarsaydım, canım qudarardı mənim. Nədən canın qutarardı? Dərsə getməkdən üstə tez yap. Bezdim da, məktəbə get, bezdim da. Mən elə
elə birdə oxuyursan da. İkincide de, üçüncüde, 11'incinde de hamısında saat 7'de duracağım. Sonra universitet var hələ. Hə, sonra institut var yəni. Ondan da daha bezdim. Minus 4'de var hele. Sonra nə olasan bəs? Sonra ne olacağım? Onda Ana elə yox ha, hələ həkim olmalısan sən. həkim olacağım. Sonra Ana olacağım. Yine əziyyət olacak da mənə. İşte. Bezdim daha mənə iləmə getməyi də istəmirəm mən elə. sonra işləyəsən, sonra bəs uşağa kim baxacaq? Mən yenə də əziyyət olacaq. Haqlıdırmı uşaq? Əslində haqlıdır. Amma burada bizim əlimizdən heç nə gəlmir. Çünki həyat, o gözəl bir söz var ki, həyat finiş xətti olmayan bir yarışdır. Bu yarışda davamlı hərəkətdə deyilsinizsə, məhv olub gedəcəksin. Yəni, o məşhur iş və əyləncə söhbətində olduğu kimi. İşimizi düz görməliyik, işimizi həvəslə görməliyik. İşimizi düz və həvəslə görəndə isə işin qarşılığında aldığımız mükafat, əyləncənin də ləzzətini daha çox alırıq. Yəni, qəlblilər bu yerdə nə deyirlər? Play hard, work hard.